Çörek ya. 24 kilometredir buradan. Özevet bilir. Ben ne rayonun şeyinden izrafına korkam diyorum. Ne reisine korkam diyorum. Angola Allah 76. den makinem var. 76. den. Ben problem yoktu. Ola. Bak bu değerini şirketine rayonu kuruguna. Var var. 10 tane kaya gelsin. Göreceğin 750 kedi çıkmayacak. Yok. Yok yani bilir ki neye göre gidin. Götü bayana bağlansa yukarı. Ha. Bir kelime diyecekler ki sen kimi saklamışsın? Meğenem mi saklamışsın? Yok. Yok öğrensin bak gördüm siz bildiğiniz. Allah razı olsun abi. Canlı yani öyle diyorum evet bilir. Sağ ol. Yani hiç kim bilmese Allah bilir bilindi. Sonra da evet. Ben ne seyredeyim? Ben ne seyredeyim? Şirin, şey vermiş. Ayıp olar. Allah abi. Sen bakam şekil. Salın sağ. Ben bir olur gibi yere de takılmam. Bu salak burada. Gördüm ki karısı görür. Özde birbirinin algana basıp sağına. Kesim yıkmışam oraya demişim pokuyum ben. Adam bizden gelirsen gelir ki diktiğe hamısını telefonuna ya çekince. Şimdi bu imbira neye göre geçmiş? Ben öyle biliyorsun. Ara. Köreğimi vereceğim. Çayımı vermişim buna. Halal kurdu. Halal kurdu. Orada sabah sabah durdum. Bir saat dosu oturacağım burada. Yok size diyor. Baba bu onun da bu da ne kalsın. Sen haradasın sen ben yapacağım. Yakşı da hem yok. Bu da ne kalsın. Ha bu da ne kalsın. Sen gözümü süzdün. Ne demez lan ben hamıya süzeceğim. İncitme. Anladın. Düşündü de. Onlar öyle ki bana. Nasıl yapma ne yapıyorsun? Şahane mekina. Öyle bak. Bordumu deriyoruz. Yalnız bir kanun atıyor. Allah'ın koyduğu kanundu bu. Çaya da düşeceksin, çaydan da çıkardın. Bunu yiyebilmezsen, hayatı boyu yiyebilmezsin. Adam olabilir, ben rahmet edin. Eline bağlayayım abi. Mesela meytanı adamım. Birden düştü. Buranı alıyorsun, ben Azerbaycan'a kaçtım ama. İnşallah düştü. Şirken basmadan, kanka, ne bileyim. Hemen düşüyorsun sen, ne kazıyorsun? Nerede? Ne bulursun? Ne bulursun? Seyahat alındı da özür dilerim. Ne oldu ki işte? Ha bu ne kazaktı? Ne kazaktı? Ne kazaktı? Size bakacağım. Ne kazaktı? Ya size bakacağım. Başka yiyeceğim. Ne kazaktı? Ne kazaktı? Özür dilerim. Ne kazaktı? Kavretten beri yeşil alga söyleyeceğim. 10 tane daha kamaralım getirdim. 10 gördüğünü durdum. 6 tane var. Akırıncıdı. Mezelen mi? Gözden zamanında yaşamışı bilmemişim. Yemşallah kesin. O zamanı biz beğenmez. Beğenmez. O zamanı beğenmez. Şimdi siz bizim kardeşimiz. Yani burada şaşı, kimisi yoktur. Abi kimin de? Üreysiyen baktı bir hesap oturduk. Şaşı. Tövbe, tövbe, yine diyelim. Andola. Kardeşim, abi sen de. Yanır, yanır. Sen de. Tabii beğendi. Ha sen onu yok, aktar. Yok öyle bir mesel var. Ben aktarlamam. Bir şey arandı, intası beğendi ha. Bunu bizde aktar. De bir şey var. Yok sen de özür dilerim. Yok biri ben bir defa dalga akam götürüyüm. Sen de şey dedi. Dedim ama valla bu dalga akam beğendi. Dedim ki sen de kırmızıdır. Göğüs dedi göğüs. Dedim ama bu kırmızıdır. Dedi ay yakışı bu beğendi. İntası beğendi. Bana Kur'an'a da olsun. Ben onu sündüm abi sen de. Aa, ne fark var komik yapardın. Yok yok ben sümkarda var. Ben de çözeceğim. Bir tane içten olur bizden. Yani o sen, size ben de öyle neneydi? Soğuklar. Şok eder şimdi. Ha? Yok ben sümkürde iki tane sümkür var. Biri suya düşer, bir yiyen var. Allah Allah, baba maşında da var bak. Biri bu, bak. Öyle Bezat kaldı bak. Vurdun. Kör adam ya. Yani. Bu da ki. Bir tane vur. Va vurdum bak. Bak Bezat kaldı da. Biri de maşında var, tolma. Maşında her şey var. Çörçü adamın. Arağım da var. Arak da var. Kur'an'a 10 da olsun. Arağa arak da var. Yok. Sen şimdi başka açmadın. Ben hiç başka. Hatta hafta meyhane dinmazım. Düşer çay da. Yok bir tarafa çıkıyorum. Düşer çay ya. Başımda var. Mesin geldi. Nereden? Bir de oturalım. Geçin. Düşer bir tur. Gel. Arak. Mavi. Yerim gel. Valla. Sen kim diyorsun? Ha burada iyi bir şey var. Gel mi? Mena. Mena.
Şaşa mən o. Ayo mən. Həsə hazır gəlmisən, mən nağarım indi. Başı o yerə. Avçan qırmızı gəlmişəm. Əmətdə iş şey. Sağ olasın. İş şey. Allah olsun, nur olsun. Allah olsun. Mən abda, ha burada ölərəm, dayanmaram. Çayın qırmızı ölərəm. Bir dənə icazə versin, mən bir söz deyəcəm. Müqam bəy. Yox, bax mən demədim. Yəni bir dənə icazə alıram. Allah sağ ol deyək. Deyir. Kim sağ ol deyir? Ha. Sağ ol deyirəm. Kim sən bilirsən? Sən deyə sağ ol, o içəcək, zəhər olsun içəcək. Yox, hə deyirəm yanım o sizdən sağlığa. Onu da için balalarımızın, yəni hamımızın, balalarımızın sağlığına onların yanında əyilməyək, əskilməyək. Ay öyrənmə. Dost yanında, sizin yanınızda. Sizin yanınızda əylərəm, deyərəm cəm üzülsün. Bəli, bəli, bəli. Uşağında cəm olmayın. Amma uşağa deyənməzsən, balalarımızın dəmələrimizin. Çəksən, ha. Ona da çəkərəm, öz qardaşım qızdır. Bu gündən sonra elə bir ki, mənə də qardaşım işdə var. Ay vallahi. Mən qardaş qapısı döyüm girmişəm şəhərə. Yenə deyirəm, and olsun bu Qurana. Elə bir ki, burada bir dənə qardaş olur. Sağ ol. Yanına problem. Zəmrəmi də verəcəm. İnşallah. İmişli zonasında nə problem varsa mənim. Canın sağ olsun. Əvəz də bilir. Nə problem varsa. Əvəz deyən söz də. Qurana and olsun, həyəti ola bilər. Falan kəsin qonağıyam, falan yerə gedirəm, içkiliyəm, şükür. Bəli. Səhv alıb yüqayacaqım bizim qapıya. Sağ ol, Muğan bəy. Öpürəm, sizdən sağ ol. Sağ ol. Sağ ol, var ol. Canın sağ olsun. Allah sizlərə həmişə var eləsin. Həmişə deyik, gülənlən olaq. Həmişə belə mehribançılıq olsun. Ürəyimiz düzü yaşayacaq, qorxmayın. Allah həmişə... Quran haqqı. Ürəyimiz düzü yaşayacaq. Bəli. İnşallah. İnşallah. Allah verən ömrünü də xoş yaşayacaq. Allah verən. Burada da bir dənə bizim evimiz olur. Bəli. Bir dənə deyək, burada çox deyək. Ev qazandı. Burada çox deyək. Yox, bir dənə burada ev qazandı. Yox, burada, buradan, sonra orada, sonra orada, hər yerdə var. Nəsə, hələ burada. Hələ bir də bu qanun oyunda. Bir də körpü doğacaqlar. Aşı, teritoriyadayım qazandı. Bəli, bəli. Teritoriya bizdə. Əvəz mənim orada otanda oturdu. Demək, regionda ev qazandı. Əməkdə qazanaq möhkəm qazanaq. Qazanaq möhkəm qazanaq. Bəli. Sən qazancasan. Yox. Möhkəm qazan, ha. Biz dam edin, böyükə qazanaq. Paskaynasın. Bəli. Pas qaynasın. Kəsin də mənə getmir. Yaxşı keyici. Get, verişmə. Axırıncıdır, axırıncıdır, getmədə axıra qədər. Əhməd axıra qədər. Əhməd axıra qədər. Üzə oturuşutma. Üzə oturuşutma. Ekrana düşürsə. Qardaş, sağ olsun İmişli xalqını. Sağ olsun Əvəz müəllimi. Mənə yaxşımı deyir o. Sağ olsun Muğan bəy. Sağ olsun. Biz onları qonağı yox. Bu badənə imin olan sağlığına. Sağ ol. Sağ ol. Ötürəsən. Sabah Əvəzi mənə ötür. Sağ olsun. Qonaqlar qabul elədi. Evində saxladı. Ərəkdən qalacaq. Bilsən nə qədər? Sürdüm mən bir dəqiqə dəvədə zəngəyib söyləyəm. Zəngələ denə qonaqlar atır. Yo, yo, nədən qonaqları bura qoymadım, xoşum gəlmədim. Nə qədər, nasıl danışıram? İnanmaz. Babaşda əvəzi var. Mən nə deyirəm, diktafonda danışıram. Könləbaş şəhsindədir, baxın. Bizim məhli kızı. Bax, sən. Haa, keçələdi. Qıramlaq onlara. Söküldü. Nəsə şatak qızı idi. Nə şəhsilərə oturdu, özə mahalını da qoydular. Hə, bunlar bilmir ki. 10 kilometr yanındı. Ya bizim əmrin, əmrin qudasdır. Yatır, bir yanım var. Ha, salam mələkim. Ha, ben gəlir, həkim gələcək. O da böyle, həkim gəldi bura, nəsə bir... Üzür istəyirəm, üzür istəyirəm ifadəmə görə, səhələ danışmama görə. Nəsə belə bir söhbət edir, dedim, mən ne diyorsun? Fə, bağışsa, hey ana! Yalan! Ha! Ha, dünün nə tutuldu? Ha, mən diyorum, nəsə...
Güzel şarkı yazdılar, ona göre dedim. Sağ ol Əvəzməli. Allah sizi həmişə yaxşı bir insan kimi dünyaya bəxş edəsin. Min putaq eləsin, min putaq eləsin. Amin. Həmişə sizin adı olacaq, həmişə sizinlə adı olsun da biz yüksəklərdə özümüzü... ATV-də şəkil oxuyur, o adama. Biz göndərmişik bunu. Şöyrün xasiyyəb oxuyur, şəkili qızı. Zakazadır, zakaza. Zakaz. Eğer sana zarafattır, dinler, sen televizyonuysan, biz sana görseden de sade çoğunu hazırlayın. Ha, vəziyyət super, ne tar olmalı sen? Senle bu kişiler yanında deyirəm, kişi kimi deyirəm, balalar canla verirəm. Senle ben aramda fark var, yoktur. Yok, Allah Allah. Yani deyirəm, ben o dedim ki, evvel nən aramızda başka problem olamaz. Yo, yo, bu yoldaşlara dedim bu soracağım. Allah sana sağlık versin. Allah'a da yerim məlum. Sağ ol Əvəzməli. Allah sana min putaq eləsin. Ne kadar tapışırmışsan elə də olmalıdır. Sağ ol. Qanko, her şey var. Nes problem? Sağ ol can, sağ ol. Sağ ol, sağ ol. Gece xeyrə. Gece xeyrə. Sağ ol, sağ ol. Haa, köyüne bir kulağı, söz şehirde bir kulağı at. Dinam bunlar koydun da şehirde. Oldu öpürem, ben de öpürem. Köyüne baş tersin, ya da sal. Bakın, o da değil, bakın. Bakarım değil, ben ona bakarım. Örnek ya, rahim. Pisliği görüp geceler. Örnek buraya. Hem sevincim olup hem gemim olup çetin günlerimde hem demim olup derdimden baş başa verip geceler yemayan sıcayet üşütmez boran kar beni yamanca sındırdı zalim yar beni yemayan alıp kucağına yatırlar beni alıp kucağına yatırlar beni hezin aynısı garip gece bir gün hadi bizde. Yaşa. Doktor sağ ol. Doktor sağ ol. Sağ ol, var ol. Doktor həmişə başımız olsun belə. Canın sağ olsun. Valla həqiq deyirəm. Yani görənli demirəm. Nə niyyətin var Allah qəbul eləsin. Allah qəbul eləsin. Allah balaları gözlə çıraq eləsin. Hamımızın, hamımızın. Allah səni axsaqqalada nəsib eləməsin. Ay olar, ay olar. Amin. Öpürəm. Öpürəm. Sağ ol, var ol. Salam, bu çəkilişi mən Şimal Balıqçı Klubu adından eləyirəm. Zənnimcə səsimdən də tanıdınız. Bugün biz İmişliyinin Şaqarlar tərəfində körün altında dayanmışıq. Körpənin altında, budur körpə. Lap uzaqda göründən. Bilməm daha seçirsiniz, seçmirsiniz. Çalışıram, mən işıqdan tuturum. Uzaqda dayanan bizim Arifdir. O özü de oradadır. Ne bilmem daha. Burada Əhməd de
Spinning nəhələşini oynayır. Suya salmağa çalışır. Burada mən dayanmışam. Yani sizin marağınıza görə. Deyilə burada indi səhərə yaxın yaxşı naxa oynayır. Bir də usaş. Görə nə qismətdir. İndi günlə gəlmişik biz bura. Və əs oyun tərəfdə bir də daha görərsiniz, görməzsiniz. Rahimdir oturan. Qismətimizə nədir o da olacaq. Şükür Allahın birliyinə. Sağ olsun. İmişli əhlində mən salamlayıram siz ürəkdən. Başda əvəz müəllim olmaq şərti ilə yəni bizə bu şəraiti yaratdığı üçün çox təşəkkür edirəm. Ki bizi bu dəvətimizi qəbullədi və bütün İmişli xalqını bir daha salamlayıram. İmişlidən olan Anar həkimdir. Sabirətdən olan Kəbəy Rəmzidir. Zamiqdir İmişlidən. Bilasuvardan Samirdir. Beyləqanlar Rafaldir. Qəbələdən Sərvan bəydir. Anardır. Cəngəli Anar bəydir. Gəncədən bizim çox dostlarımız var. Hər birinizi salamlayıram. Aliki salamlayıram. Ya, bu bizim gələn Arif bəydir. Hədə gözlə tuttum əvlə. Əlimizi in yanda yapışdıran var. İnəməyəsən elə göyərkən sürtməli. Həqiqət? Və o da Rahimin də işığı gəldi. O da artıq bir tərəfə yaxınlaşır. Nə deyə bilərim ki, indi qismət Allahdandır. Qismət Allahdandır. Burada indi çoxların adını çəkə bilməsəm də mənə çox üzr hesab edirəm. Tural bəydir. Nədir? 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 Bilmiyorum ki. Geç görək görək. İndi Allah sana sağ eləsin. Amin. Can sağlığı arzulayıram. Amin ya Rabbi. Bir de Allah koysa uğurlu olursun ya Rabbi. Balığımız. Sağ olun. Hoş olsun. Allah. Salam, sabahın xeyir. Bu çəkilişi mən Şimal Balıqçı Klubu adından edirəm. Hamınızı xoş gördük, hamınızın sabahları xeyir açılsın. Bu karantinlə əlaqədar bilək ki, bir elan olmamışdan qalaq biz elə yüngül var, gələk buralara seyr edək, balığımızı tutaq. İndi görək qismətimizdə burada dayanan Arif də o axşamdan atmışdı o. Bir dənə 100-150 qramlıq naxa çıxardıqdır. Hələ ki, biz də gözləyirik. Bu kürdür. Kürdür, bu yolun körpüsüdür, toz. Belə bir yerdə dayanmışıq. Onu da sizə deyim ki, çox gözəl mənzərəsi var İmişlinin. İmişliyə mən 2005-ci ildə ayaq basarım deyə bura mənim üçün doğma bir yeri olubdur. Və buradan fürsətdən istifadə edib Şimal Balıqçı Klubunun bütün balıqçılarına
balıkçı kardeşlerin klubuna öz salamını getireyim. Ad-bad demək istəmirəm. Ona görə ki, birdən yadımdan çıxı kimisə adını çəkmərəm. Qoy özürlü saysınlar. Bu Əhməd kişidir. Bu köpün üstündə Cəzən Rahimdir. Bu Arifdir. O Asaqqaldır. O tutquya büyünən mazurdur. Buradan Əvəz Məhəmmədə mən özlərinin təşəkkürümü bildirirəm. Sağ olsun. Onun simasında, yani bu imişi de bize aziz olubdu. Kanalıma abone olun, like koyun, comment yazın. Zannimce değer. Ona göre ki, təbiyyətin qoynunda, təbiyyətdə istirahat edənlərin yeri təmiz ayrıdır. Baba, bilmiyorum, görmüşsünüz, qullar uçur. Üç dənə qudu getdilər. Mən də körpənin oyun tərəfində iki dənə də mənim qarmağımdır. Birliklere. Şimdi hala şimdi yoruğunu gösterir özümden. Bu da benim. Şimdi ne diyebilirim? Akşamdan geldik, düştük ora. Fermeye girmek istedik. Orada. Orada yolu maşallah bura o kadar yağdı ki. Hessiz derecede. Yani ki hala tam torpaq suyu özüne çekemeydi. Min Muğan düzüdür. Kollektor. Biraz fes çeşimi öyle. Ne tapırsan Rahim? Kuruz? Ha? Karmak taptın? Ha, hayırlı. Hiç meselesi yok. Hala çili. Hala. Allah yeter inşallah. İnşallah, inşallah. Yani ki... Ede, o şey açır abi araba. Neyse, ilişitti. Rahim. Ne? Neyse, ilişitti ama. Ama yiyelim. Ağzıma bir şey. Kara. Yapar mıydın maçı işini?
Yerinde bir de var atarız. Bu gelin temizle bir öneri zırladı. Açıcı yani abi sana. Yerim onu. Buranın təbiyyatına söz yoxdur. Yani ləzzət verir. Şimdi balığı özümüz de buyuruq ki. Vaxtı. Balığın vaxtı da ötərdim. Gün çıxır qızışdırıb, bizdəki buyuruq ya, indi tezdir, nədir, biz də dayanamırıq da nağaraq indi. Əsr balıqçılar bizi başa düşərlər ki, yəni gün çıxdı, çətin dayanmaq olur. Nəsə, hələ ki, bu qədər. Yenə nəsə bir şey olsa çəkilişi deyəcəm, sağ olun. Salam qrup əhli, sabahın seyir. Necə sınav anıyıq? Canımız başarız. Bu bizim Əhməd kişidir. Burada Arifdir. Bu buranın mühendisidir. Orada da köfədə dayanan Rahimdir. Bu da Rahim'in böğrünü kunduz. Siz daha su altı geydi. Neyse. Cihaz düşmüş o imişliğe dönemden. Bu şakaydı. Bu dediğimiz ekskavator. Ne boyda. Bir tane de şakayı buradadır. Hazırlıktı. Bir tane şamayı tanım. Şu şamayı tanım. Şu şeyle 4 tane 4 tanım. Burana. Balık iyiydi de. Aldı. Orada 4 tane şamayı tanım. Arası 4 tane şamayı tanım. Salam sabahınız xeyir hamma olsun. Bu trafeyleri tutan oğlan. Bizim bu Arif bəydir. Qismət bir onu idi. Allah xeyirli qismət eləsin. Sağ olun, var olun. Allah sizə də göstərsin. Prosto balığı öldürsün ki. Bunu tutatsa bizə burada mazğımızı xarab elədi. Qan otdurdu, qan. Bu da Rahimdir. Bu Rahimdir, o Əhməd qocadır. Bu əhdaşlardır. Yani karantin olmasa bura gəlmana da dəyər. Özdə göstərim. Bax görə. Bu da. Görürsüz, maloq. Tut da, tut əbələ qalxır sonra. Sən tut. Ədə sən nitdi dax. Ədə. Ədə. Ax çənəsindən tut, ax çənəsindən. Sən ax çənədən tut. İkisini də tut. O birisini də tut. Yekən. Ay xeyirli olsun. Ay ruzulə. Ay ruzulə bərəkətli olsun. Hamıya belə. Hamıya belə yox, çəkirəm əşi, üzünü də çəkirəm. Yox, hər yerini. Balıq həmişə var. Ha, tutan oğlan istəyir. Tutan oğlan lazım. Hoppa! Düz deyirsən. Və hələ dilidir. Yəni ki, hal-hazırda qaytardığı balığın içindən çıxanlar, yəni balıqla ən yaxşı gəlir. Qismət olsa indi baha bu tordan qaçandı bax. Kivi cızıqlanı. Yox, ola bilsin ki, setkada da ola bilər. O da ola bilər. Tamam, setkada o da ola bilər. Nəsə, biz yavaş yavaş geyiriyoruz. Deyiqışdı. Xeyir versin, Allah xeyir versin. Sox dənə dənə. İndi Allah qoysa
Ba, ən yekəsi bu təxmini ola bir 2 kiloya yaxın, ola 2 kilo. 2 kilo, rahatla. Ha. Ona da deyim ki, bu gözəl oğlan özü Qarabağ əlilidir, hər tərəfli əlildir, həm başdan, həm ayaqdan. Yaxşı yol yoldaşlığı var. Vay o gündən ki, bir dənə balıq tutdu. Öldü də da onun yanındakilər də. Region bilməlidir, region. Bu da özü regionu işləyir də. Xalq şöbəyə işləyir də, bu regionu işləyir. Qarabağ Azərbaycandır. Caydı. Bəli, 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 elə də olmalıdır. Bu da mən. Baxıb həzz alın. Abunə olub, like qoyub, koment yazın. Sağ olun. Biz yavaş-yavaş tərpənirik. Sağ olun.